Salam əziz həmvətənlər. Sizi Milli Dirçəliş Günü münasibətilə ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqına xeyirli olsun. Mən çox düşünürdüm bu videonu yayım. Mövzu sözün açığı biraz yaralıdır. Qarabağ müharibəsindən çox az vaxt keçibdi. Amma digər tərəfdən düşünürəm, bugün onun yayımlanması çox vacibdir. Əgər məndən şəxsən soruşsanız, mənim üçün Milli Dirçəliş Günü 8 noyabrdır. Mənim üçün Respublika Günü 8 noyabrdır. Mənim üçün 8 noyabr özümün Azərbaycanlı kimi yenidən doğulmağımın bir günüdür 8 noyabr. İkinci ad günümdür 8 noyabr. Və soruşa bilərsiniz, niyə görə? Niyə görə vacibdir? Bəli, zəfər qazanmışıq, uzun müddət ərzində işğal olunmuş torpaqlarımızı düşmənlərimizdən azad etmişik. Lakin mənim üçün 8 noyabr həm də o ilə vacibdir ki, biz bir Azərbaycan xalqı olaraq qurban şuuruna, bu victim mindset deyirlər, artıq zəfər, yəni uğur mindsetinə, zəfər şuuruna keçid almışıq. Biz son 30 ildə məğlubiyyətdə yaşayan bir xalq kimi yaşayırıq və məğlubiyyətdə yaşayan bir xalq olaraq həmin bu şuurdan heç vaxt uzağa getmək olmur. Bu yalnız uğurlu düşüncə, uğurlu zəfər düşüncəsi ilə yaşayan bir xalq uğur əldə edə bilər. Və məhz bu səbəbdən mənim üçün 8 noyabr ən vacib, ən doğma və mənim şəxsən bir Azərbaycanlı kimi yenidən doğulmağımın bir günüdür. Ermənilərin bu yolda rolu nə idi? Nəzəriyyə əsasən, nəzəriyyə deyəndə özünüz də bilə bilərsiniz. Yəni ki, siz hər dəfə hər hansı bir insana qarşı bir kin, bir negativ bir hissiyat, negativ duyğular yaşayanda əslində bu negativ duyğular bizim daxilimizdə yaşayan komplekslərin, hansısa bir çözülməmiş problemlərin bir nümunəsidir. Və Allah mı, energetika mı, Budda mı, kimə inanırsınızsa ondan asılı olaraq o bizə müəllimlər göndərir. Bizi incidən, bizim xətrimizə dəyən, bizə müxtəlif negativ hissiyatlar, duyğular keçirdən insanlar onlar göndərir ki, onlar sanki olaraq bizə müəllim kimi göndərilir. Biz həmin o duyğuları kökünü anlayaq və ondan uzaqlaşaq. Ermənilərin misal üçün bu münaqişədə rolu nə idi? Biz bir balaca tarixə qayıtsaq, biz görəcəyik ki, Azərbaycan torpaqları, Azərbaycan coğrafi yeri, Azərbaycanlı insan kapitalı daim olaraq bütün imperiyaların marağındaydı. Monqollar, Ərəblər, Farslar, Rus imperiyası, İngiliz imperiyası, hətta sonuncu Hitlerin də utanmış bir videosu var. Aradakı qarşısına tort qoyurlar və o tortdan Bakını götürüb özü yeməyə başlayır. Yəni ki, tarix boyu elə gətirib çıxarıb ki, daim olaraq biz böyük bir imperiyalar marağında olmuşuq və onları uduzmuşuq, təəssüflər olsun. Və 8 noyabr keçən il, 2020-ci il, biz artıq qurban şuurundan çıxmışıq və uğur, zəfər şuuruna yönəlmişik. Biz Azərbaycan xalqı olaraq ən böyük qalibiyyət, zəfər hissini keçirmişik. Və bu yalnız ermənilər üzərində müharibə deyil. Bu böyük geosiyasi oyunçular, Fransa, İngiltərə, ABŞ, Rusiya kimi böyük bir imperiyalar üzərində qalibiyyətimiz olubdur. Və sual olunur, əgər bizim ermənilərlə bu münaqişəmiz olmasaydı, 30 illik bu torpaq həsrətimiz olmasaydı, əgər Dağlıq Qarabağ dağda olmasaydı, aranda olsaydı, alçaqda olsaydı, biz 21-ci əsrin müharibəsini aparacaqdıqmı? İndi İngiltərə, ABŞ jurnalları, onların hərbi ekspertləri Azərbaycan təcrübəsini öyrənəcəklərmi? Hamı bir səslə Azərbaycanın ən yüksək texnoloji, ən güclü orduya malik olduğu barədə məqalələr dərc edəcəklərmi bütün bu inkişaf etmiş ölkələr? Çox güman ki, yox. Və mən düşünürəm ki, belə pis qonşuluq, bu 30 illik həsrət, torpaq həsrəti məhz bizim bugünkü zəfərimizə böyük bir addım oldu, mən belə deyərdim. Yəni ki, hardasa ola bilsin ki, Allah Taala mı, o ilahi bir energiya bizi Azərbaycanlı olaraq şuurumuzu artıq 10 illiklər, hətta 100 illiklər boyu bizdən olaraq böyük imperiyaların təsiri altında olmağımızı, onları uduzmağımızın nəticəsi olaraq bu şuurdan çıxmaq üçün bizə belə bir qonşu verdi, belə bir düşmən verdi. Və bu düşmən 30 il ərzində öz siyasətini yürüdərək bizi daha güclü etdi sonunda. Və mən tam əminliklə sizə deyərəm, keçən il 8 noyabrdan sonra Azərbaycanın həm iqtisadi inkişafı, həm sosial inkişafı, həm vətəndaş cəmiyyəti, hər bir şey bir yumruq kimi olaraq
ta yüksəkliklərə qalxacaqdır. Biz növbəti 5 ildə, bəlkə 30 ildən daha böyük uğur qazanacağıq. Və onun yalnız bir səbəbi var. Biz artıq qurban deyilik. Bizim şuurumuz artıq qurban şuuru deyil. Bizim şuurumuz indi qalibin şuurudur. Bizim indi şuurumuz uğur qazanan ölkənin şuurudur. Bizim şuurumuz indi zəfər qazanan ölkənin şuurudur. Və məhz bu səbəbdən biz hər bir istiqamətdə artıq uğur qazanacağıq. Mən sözümü həmin o insanlara, həmin o dostlarıma tuturam ki, hansılar ki, hələ ki ürəklərində o kini saxlayır. Kini unudun. Qisas hissi ilə yaşamayın. Çünki qisas hissi, kin hissi, negativ emosiyalar bunlar hamısı qurban mentalitetinin, qurban şuurunun olan hissiyatlarıdır. Bu zəfər qazanmış xalqın, zəfər qazanmış insanın hissiyatlı duyğuları deyil. Ona nə qədər tez uzaqlaşsanız, nə qədər ki tez öz zəfərinizi tamlıqla hiss etdiniz və bir o qədər də özünüz də daha yaxşı yaşayacaqsınız. Həm də ölkəniz də bundan daha da çox yaxşı yaşayacaq. Bir daha bayramımızı təbrik edirəm. Dirçəliş gününüz mübarək. Ey Azərbaycan.